Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün üçbucaqlar mövzusuna mövzu izah edəcəyik. Həm təkrar edək, həm də mövzu izahı olsun istəyirəm. Əvvəlcə çox uzatmayacağım üçbucaqlara giriş edək. Ümumiyyətlə üçbucağın nə olduğunu bilirik ki, üçbucağı və üç tərəfi var. Bir dənə adi üçbucaq çəkək. Ümumi olaraq qayda kimi desək, üçbucağın nə olduğunu. Müstəvi üzərində, bir düz xət üzərində olmayan üç nöqtədən və onlara ardıcıl birləşdirən düz xət parçalarına ibarət olan fiqura üçbucaq deyilir. Demək, nədir? Müstəvi üzərində olmayan üç nöqtə. Baxın uşaqlar. Müstəvi üzərində olmayan üç nöqtə. A nöqtəsi, B nöqtəsi, C nöqtəsi və onlara ardıcıl birləşdirən düz xət parçalarına ibarət olan fiqura üçbucaq deyilir. Üçbucağın birinci tərəfi var. Şəkildən də məlumdur. AC tərəfi, BC tərəfi və AB tərəfi. Və üç bucağı var. Bucaqları adlandırsaq. Birinci bucaq alfa bucağı. Yəni BAC bucağı. Baxın uşaqlar, əsas bucaq ortada olur. Əsas, yəni hansı tərəfi götürmüsənsə, o din ortada olur. Daha sonra CBA bucağı. Yəni B bucağı, beta bucağı. Daha sonra bucaq ACB. Yəni qamma bucağı. Uşaqlar, üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Bunu bilin. Yəni bucaq A, bucaq B, üstə bucaq C. Bu istənilən üçbucaq üçün doğrudur. İstənilən üçbucaq üçün belədir. Daxili bucaqların cəmi 180 dərəcədir. Əgər iki bucağı məlumdursa, biz üçüncü bucağı tapa bilərik. Başqa nə deyə bilərik üçbucaqlarda? Dirək çəkilmir. Və üçbucaqda xarici bucaq anlayışı var. Xarici bucaq anlayışı nədir? Daxili bucağın qonşusuna uşaqlar xarici bucaq deyirlər. Yəni alfanın qonşusuna, qammanın qonşusuna xarici bucaq deyirlər. 1, 2, 3 bucağı adlandıraq bunları. Demək, uşaqlar xarici bucaq nədir? Daxili bucağın qonşusuna deyirlər. Məsəl üçün alfanın xarici bucağı 1-dir, betanın xarici bucağı 2-dir. Qammanın xarici bucağı 3-dür. Üçbucağın xarici bucaqlarının cəmi isə 360 dərəcəyə bərabərdir. Biz bunu bilirik. 360 dərəcəyə bərabər xarici bucaqların cəmindən söhbət edir. Daxili bucaqların cəmi 180 dərəcə, xarici bucaqların cəmi 360 dərəcə. Və xarici bucaq üçün qızıl qayda var ki, hamımız bilməliyik. Xarici bucaq üçün qızıl qayda nədir? Qırmızı ruçka ilə yazıram ki, yadınızda qalsın. Uşaqlar, üçbucağın bir xarici bucağı, məsəl üçün bucaq 1. Ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Baxırıq çəkiyə. Bir hansı bucağın qonşusudur? Alfanın. Qonşu olmayanlar hansıdır? Qamma ilə beta. Demək, bir qamma ilə betanın cəminə bərabərdir. Nə dedik? Üçbucağın xarici bucağı ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bəli, üçbucaqda üç bucaq olduğuna görə xarici bucağın biri qonşusu olacaq, qalan iki bucaq qonşusu olmayacaq məntiq olaraq. Ona görə də o yerdə qalan o iki bucağın cəminə bərabərdir. Bəs buradan bucaq 2 nəyə bərabərdir? Bucaq 2 də qonşusu betadır, ona qonşu olmayan. Alfa ilə qammanın cəminə bərabərdir. Bucaq 3 qonşusu qammadırsa, alfa ilə betanın cəminə bərabərdir. Ümid edirəm ki, aydın oldu. Yəqin ki, bilirsiniz, buradan bunları bilirik də. Hər üçbucağın bir daxili bucağı özünün qonşusu ilə 180 dərəcəli bucaq əmələ gətirir. Yəni, açıq bucaq olduğuna görə. Yəni, bucaq 1 ilə bucaq alfa 180 dərəcəyə bərabərdir. Bucaq 3 ilə bucaq qamma 180 dərəcəyə bərabərdir. Bucaq 2 ilə bucaq beta 180 dərəcəyə bərabərdir. Bunlardan ümid edirəm ki, bilirik. Başqa daxili bucaq, xarici bucaq, başqa bucaqlar barəsində başqa nə deyə bilərik?
Gəlin belə bir suala baxaq. Tutaq ki, bizə bir üçbucaq verilib. Məsələdə buranı 70 verib, bura alfa verib və buranı 150 dərəcə verib. Fikir verirsiniz. 150 dərəcə. Uşaqlar, bu bettanın xarici bucağıdır. Bettanın qonşu xarici bucağıdır. Nə deyilmişik? Qızıl qaydadan giririk uşaqlar. Qızıl qaydamız nədir? Üçbucağın xarici bucağı ona qonşu olmayan daxili bucaqların cəminə bərabərdir. Bəli, buradan alfanı tapanda da alfa bərabərdir 150 çıxılsın 70, o da eləyir 80 dərəcə. Alfa 80 dərəcədir. Alfa 80 isə beta neçədir? Tapmağa nə var ki? Betanı buradan da tapa bilərik istəsək. Zaten bilirik ki, üçbucağın xarici bucağı ilə onun qonşu bucağının cəmi 180 dərəcədir. Çünki açıq bucaq yaradır. Buradan da tapa bilərik. Daxili bucaq cəmindən də tapa bilərik. Yenə cavab 30 eləyəcək, fərqi yoxdur. Yəni betanın bir qiyməti var, o da 30 dərəcədir. Başqa qiyməti ola bilməz. Bu belə. Demək, üçbucağın xarici bucaqların cəmi bildik 360 dərəcədir, daxili bucaqların cəmi 180 dərəcədir. Üçbucağın bucağı ilə qutaraq keçək tərəf söhbətinə. Hə, bir də bucaq söhbətini eləyirəm. Əvvəlcə tərəf söhbətindən keçək, sonra o söhbətə girək. Bilirik ki, uşaqlar üçbucağın 3 dənə tərəfi var, hər tərəfində öz uzunluğu var. Amma üçbucaq bərabərsizliyi deyə bir şey var. Yəni üçbucağın hər tərəfinin uzunluğu ixtiyari qiymət ala bilməz. Üçbucaq bərabərsizliyi deyə bir qanun var. Nədir üçbucaq bərabərsizliyi? Əgər üçbucağın iki tərəfi məlumdursa, yerdə qalan üçüncü tərəf, üçbucağın iki tərəfinin cəmindən kiçik, məlum iki tərəfinin cəmindən kiçik, fərqinin modulundan böyük olmalıdır. Bax, üçbucaq bərabərsizliyinin ən böyük qaydasıdır. Demək, nədir üçbucaq bərabərsizliyi? Üçbucaq bərabərsizliyi budur. Üçbucağın bir tərəfi yerdə qalan iki tərəfinin cəmindən kiçik, fərqinin modulundan böyükdür. Məsəl üçün, belə bir məsələyə baxaq. 8 verib, buranı 5 verib, buranı x verib. Gəlin x-in qiymətlərini araşdıraq, görək ki, x və bizdən soruşur ki, üçbucağın, bu göstərilən üçbucağın perimetrinin ən böyük qiymətini tapın. Tapın. Söhbət bu üçbucaqdan gedir. Əvvəlcə perimetri anlayışı verim uşaqlar. Perimetr nədir? Üçbucağın üç tərəfi var, bilirik. Perimetr üçbucağın üç tərəfinin uzunluğunun cəminə bərabərdir. Yəni üç tərəfinin uzunluqlarını cəmləyirik. O da olur onun perimetri. Məsəl üçün, tutaq ki, üçbucağın bir tərəfi 5-dir, bir tərəfi 6-dır, bir tərəfi 8-dirsə, bu üçbucağın perimetri nəyə bərabər olacaq? 5 üstə 6 üstə 8, o da bərabərdir 19. Yəni perimetr tərəflərin cəminə bərabərdir. Bax, bunu yadımızda saxlayın. İndi gəlin baxaq. Uşaqlar, bizdə iki tərəf var və biz üçüncü tərəfin ala biləcəyi qiymətləri araşdırmalıyıq. Ki, burada x nə ola bilər? Üçbucaq bərabərsizliyi. İki tərəf məlumdursa, sırası üçbucaq bərabərsizliyi düşməli yadımıza. Demək, x 8 ilə 5-in fərqindən böyük olmalıdır, cəmindən kiçik olmalıdır. Uşaqlar, baxıram, 8 ilə 5-in fərqi 3-dür, cəmi isə 13-dür. Demək, x 3 ilə 5-in arasında bir ədəddir. Məndən perimetrin ən böyük qiymətini istəmir. Perimetr nəyə bərabərdir? Bu üçbucaq üçün perimetr yazsam, 8 üstə 5 üstə x. O da bərabərdir 13 üstə x. Uşaqlar, perimetrin ən böyük qiymətini istədiyinə görə mən bura məcburam ki, x-in ən böyük qiymətini qoyam.
Bu aralıqda x-in ən böyük qiyməti neçədir deyə soruşsam, təbii ki, yerdən deyəcəksiniz ki, 12 müəllim. Bəli, 3 ilə 13-ün arasında 3 ilə 13-ü görürsünüz, 3 ilə 13-ün heç biri daxil deyil ha. Onlar daxil deyil. 4-dən başlayır və 12-yə qədər. 3 ilə 13-ün arasında ən böyük qiymət 12-dir. Ona görə burada x-in yerinə 12 qoyacaq. Cavab deyəcək 25. Yox, əgər məndən perimetrinin ən kiçik qiymətini istəsəydi, mən x-in yerinə 4 qoyardım. Çünki x-in ən kiçik qiyməti 4-dür. O da eləyəcəkdi perimetrinin ən kiçik qiyməti 13 üstə 4, 17. Ən böyük qiyməti 25, ən kiçik qiyməti 17. Ümid edirəm, başa düşdünüz. Bu da üçbucaq bərabərsizliyi. Və başqa üçbucağın bucaq tərəf arasında bir münasibət var. Onu da deyək ki, bilək. Biz baxaq görək, yazır mı? Bəli, yazır. Yazır, əla. Yazır, sonra davam edək. Uşaqlar, üçbucaqda belə bir şey var. Tərəf və bucaq münasibəti var. Və bunu bilməliyik. Ümumiyyətlə, üçbucaqla işləyərkən çalışın üçbucağı düzgün başa düşəsiniz. Üçbucağı düzgün başa düşməsiniz, heç cür alındıra bilməyəcəksiniz. Demək, üçbucaqda nə dedik? Dedik ki, üçbucağın 3 tərəfi var və 3 dənə bucağı var. A, B bucağı, C bucağı. Bura bir alfa desəm, bura bir beta deyirəm, burada bir qam deyirəm. Uşaqlar, üçbucağın bucaq tərəf qaydasını deyirəm. Böyük bucaq tərəf, böyük bucağın qarşısında həmişə böyük tərəf dayanır üçbucaqda. Böyük tərəf dayanır. Yəni, üçbucağın hansı bucağı böyüdürsə, onun qarşısında duran tərəf də böyük olmalıdır uşaqlar. Bu da üçbucağın bucaq ilə tərəf arasında olan qanundur. Bunun tərs nəsə doğrudur. Böyük tərəfin qarşısında böyük bucaq dayanır, tərs nəsə doğrudur. Ümumiyyətlə, video başlayana demədim mən. Deyirəm ki, belə mövzu izahında çalışın, baxa-baxa, yanınızda bir A4, bir və yaxud da dəftər olsun, qeydlər aparın öz üçün. Qeydlər aparmırsınız, mövzunu yaxşı mənimsəməyəcəksiniz. Mövzunu yaxşı mənimsəmək, yaxşı bal yığmaq istəyirsinizsə, mövzunu yaxşı başa düşmək istəyirsinizsə, mütləq qeydlər aparmalısınız. Demək, üçbucaqda nədir? Böyük bucaq qarşısında böyük tərəf dayanır. Bu nə deməkdir? Gəlin, bu anlayışı açaq ki, bu nə deməkdir? Uşaqlar, baxın, indi mən sizə daha dərindən izah edəcəm. 5, 6, tutaq ki, buranı 5 verib, 5 cm. AB tərəfimizin uzunluğu 5-dir. BC tərəfimizin uzunluğu 6-dır. Və bizə şərt qoyub ki, əlavə olaraq şərt qoyub ki, bax, qırmızı ilə yazıram. Kitab şərt qoyub, özümüz qoymamışıq. Kitab əlavə olaraq şərt qoyub ki, qamma bucağı, əstəğfurullah, beta bucağı alfa bucağından böyükdür. Beta bucağı alfa bucağından böyükdür. Yəni, bu beta alfadan böyükdür. Uşaqlar, alfa hansı tərəfin qarşısında dayanıb? 6-nın qarşısında. Və bizdən nəyi soruşur? Bizdən soruşur ki, bu üçüncü tərəfin, yəni bu x-in ən böyük qiyməti tapın. Uşaqlar, adi halda biz burada üçbucaq bərabərsizliyin yeritməliydik. Yenə də üçbucaq bərabərsizliyin yeridirəm. İki tərəfim məlumdur. 5 çıxılsın 6-nın modulundan böyük, 5 üstə 6-dan kiçik olmalıdır. 1-dən böyük, 11-dən kiçik. Tapdınmı bu? Cavab budurmu? Bu deyil. Niyə görə bu deyil? Çünki deyir ki, beta nədir? X-in qarşısında dayanan bucaq. Beta
alfadan böyüdür. Yəni bu o deməkdir ki, 6-nın qarşısında dayanan bucaq 6-nın qarşısında dayanıb, düzdürmü? Bax bu 6-nın qarşısında dayanan bucaq x-in qarşısında dayanan bucaqdan kiçikdir. Yəni beta böyükdürsə, demək bu da kiçikdir. Onda belə çıxır ki, bu x altdan böyük olmalıdır. Axı biz nə demişik? Demişik ki, böyük bucaq qarşısında böyük tərəf dayanır uşaqlar. 6-nın qabağında alfa bucağı dayanır. Alfa bucağı da kiçikdir betadan. Çünki beta böyükdür. Beta alfadan böyükdürsə, avtomatik olaraq alfa da kiçik olmalıdır. Demək mənim x-im 6-dan böyük olmalıdır. Niyə görə? Çünki bucağım özü də böyükdür. Onun qarşısında dayanan bucağım da böyük olduğuna görə x da 6-dan böyük olmalıdır. Ona görə 1-dən yox, x 6 ilə 11-in arasında olacaq. Burada x-in ən kiçik qiyməti 7, ən böyük qiyməti isə 10 olacaq. Ümid edirəm başa düşdünüz. Demək nə dedik? Dedik ki, 3 bucaqda böyük bucağın qarşısında böyük tərəf dayanır. Böyük tərəfin qarşısında və yaxud da böyük bucaq dayanır. Tərsi isə doğrudur. Bu belə. Bunu saxladıq yadımızda. Bucaq tərəf anlayışını bildik, perimetr söhbətini bildik. Başqa şeylərə. Üçbucaqda nə var? Üçbucaqda tənbələn var, median var. Başlayırıq medianla. Median nədir? Median da, tənbələn də, hündürlük də, hər üçü də təpədən qarşı tərəfə çəkilmiş bir düz xətt parçasıdır, hər üçü. Amma hər üçünün özünə məxsus xassəsi var. Əvvəlki medianla danışaq uşaqlar. Yenə bir üçbucaq çəkirik, ABC üçbucağı. Baxın. AK medianı. Bu çəkdiyim AK median o vaxt olar ki, medianın xassəsini özündə birləşdirsin. Medianın bəs xassəsi nədir? Medianın xassəsi budur. Median hansı tərəfə çəkilibsə, o tərəfi 2 bərabər hissəyə ayırır. Baxın, 2 bərabər hissəyə ayırır. Elə bir mişar kimi 2 bərabər hissəyə bölür. Yəni, median belə deyim də, median çəkildiyi tərəfin orta nöqtəsinə birləşir. Bu da nə deməkdir? Bu da o demək ki, BK bərabərdir KC. Uşaqlar, median təkcə bu tərəfə çəkilir. Yox, 3 tərəfin üstünə çəkilə bilər. Necə? Bax, bu BC tərəfinə çəkilmiş mediandır. A təpəsindən BC tərəfinə çəkilmiş mediandır. Və başqa mən oturacağa bir median çəkeyim. Oturacağa çəkilmiş median baxın, bu B-dir, oturacağı çəkilmiş mediandır. Yenə median öz xassəsinin hansı tərəfə çəkilibsə, həmin tərəfləri eyni bərabər hissəyə bölür. Yəni, bura x-dırsa, burada x olmalıdır. Məsəl üçün, median çəkilib AD 5-dirsə, avtomatik olaraq bilməlisiniz ki, DC də 5-dir, AC 10-dur. Yəni, medianın xassəsi budur. Çəkildiyi tərəfə, hansı tərəfə çəkilibsə, o tərəfi 2 bərabər hissəyə bölür. Başqa median o biri tərəfə də çəkilə bilər. Yəni, 3 bucaqda 3 dənə median olur uşaqlar. 3 bucaq olduğuna görə hər təpə nöqtəsindən bir median çəkmək mümkündür. Amma medianlar bir-birinə bərabər deyil. Yəni, hər median fərqlidir. Biri 10 sm olanda, biri 12 sm olur. Biri baxır da, indi orada qiymətlər. Yəni, bir-birlərinə 3 medianın üçü də bir-birindən fərqlidir. Baxın, bu da yan tərəfə çəkilmiş median. Düz çəkməyə çalışaq. ABC üçbucağında bu da CN medianı. CN medianı hara çəkilib? AB-yə çəkilib. Çəkildiyi tərəfi 2 bərabər hissəyə bölür. Baxın, burada da bunlar bərabər olmalıdır. Burada necə ki, bunlar bərabər idi. Medianın xassəsi budur. Demək, median çəkildiyi tərəfi 2 bərabər parçaya ayırır. Çəkildiyi tərəfi 2 bərabər parçaya ayırır. Baxın, uşaqlar, parçaya ayırır. Nə? Median.
medianı tənbölənlə, hündürlüylə qarışdırmayaq. Median və yeri gəlmişkən bir dənə şey deyim ki, üçbucaqda ən böyüyü median olur. Yəni tənbölən hündürlükdən ən böyüyü median olur. Həmişə median ikisindən böyük olur. Yəni sıralamalı qoysuq, median böyükdür tənböləndən, ən kiçiyi amma hündürlüyü olur. İndi gəlin medianın başqa xassələri haqqında danışaq. Əsas qızıl xassəsi bu idi. Median çəkildiyi tərəfi yarı bölür. Ən əsas xassəsi bu. Buna deyirlər, baxın, məsəl üçün, əgər məsəl üçün, mən tərəfləri A ilə, B ilə, C ilə işarələsəm, bax, bu medianım olacaq MB medianı. Niyə görə MB medianıdır? Çünki B-yə çəkilmiş medianı, yəni B-ni yarı bölüb, ona görə. Məsəl üçün, buna mən A, B, C desəm, kiçik hərflərlə adlandırsam, A, B, C. Bu median nədir? MC mediandır. Niyə görə MC mediandır? Çünki C tərəfini yarı bölüb. Eynən bu da həmən A, B, C. Baxın, bu da EMA mediandır. Niyə görə? Çünki EMA-ya çəkilib və EMA-nı yarı bölüb. Bu belə. İndi gəlin baxaq başqa şeylərə. Median barəsində başqa nə var? Uşaqlar, əgər bir üçbucaqda 3 medianın üçə çəkilibsə, onların kəsişmə nöqtəsinə ağırlıq mərkəzi deyirlər. Üçbucağın ağırlıq mərkəzi deyirlər. Bu oturacağı çəkilmiş median, bu üçbucağın bir yan tərəfinə çəkilmiş median, bu da üçbucağın o bir yan tərəfinə çəkilmiş median. Üçbucağın o bir yan tərəfinə çəkilmiş medianı düzgün çəkək. Dur. Şəkil alındıra bilməliyim. Oturacağı çəkilmiş median, yan tərəfə çəkilmiş median və o biri yan tərəfə çəkilmiş median. Demək nədir? Üçbucağın 3 mediana çəkilirsə, bunlar bir nöqtədə birləşir və bu bir nöqtədə kəsişdiyi nöqtəyə də C ağırlıq mərkəzi deyirlər. Bax, bu nöqtəyə C ağırlıq mərkəzi deyirlər. Nəyimizə lazımdır bu bizə? Məsələlərdə çox lazımımız olacaq uşaqlar. Medianlar kəsişdiyi nöqtədə üçbucağın hər iki medianı kəsişmə nöqtəsindən, təpə nöqtəsindən başlayaraq 2-1 nisbətində bölünür. Bu nə deməkdir? Bu o deməkdir ki, baxın, bu ağırlıq mərkəzi nədir? Düzdür ki, üçü də bir nöqtədə kəsişir və kəsişdiyi nöqtə ağırlıq mərkəzidir. Məsəl üçün, baxın uşaqlar, bax, bu median nədirsə, o 2-1 nisbətində təpə nöqtəsindən başlayaraq, təpə nöqtəsi haradır? A. Burada B, C. Baxın, buradan başlayaraq, bura 2K-dırsa, bax, AG. AC parçasının uzunluğu 2K-dırsa, CM parçasının uzunluğu K'dır. Baxın. Bax, bura K'dır. Deməli, ümumi olaraq 3K olur. Amma 2-1 nisbətində bölünür. Təpədən başlayaraq, təpədən kəsişmə nöqtəsinə qədər 2K, kəsişmə nöqtəsindən medianın sonuncu nöqtəsinə kimi isə K. BD medianı. Yenə, bax, BC. Bu səfər K-nı istifadə eləmişəm deyə burada K deməyəcəm. BC-nin uzunluğu 2N, CD-nin uzunluğu isə N. Yəni 2-1 nisbətində. Yenə SK olsun. SK demək. CL medianında təpədən başlayaraq, baxın, C tərəfinin uzunluğu olsun 2 nə? 2L CL tərəfinin uzunluğu isə L'dir. Yəni, ümumi olaraq belə deyək də, medianlar kəsişmə nöqtəsində, medianlar bir nöqtədə kəsişir və kəsişmə nöqtəsindən başlayaraq, kəsişmə nöqtəsində təpədən başlayaraq 2-1 nisbətində bölünür.
2 1 nisbətində bölünür. Bu belə. İndi gəlin bunu məsələ üstündə yoxlayaq ki, görək əslində bu nə deməkdir? Bunu məsələ üstündə yoxlayaq. Bizə bir məsələ versin, oradan çıxış edək ki, hə, biz bu qaydanı bilirik. Bura bir kəsişmə nöqtəsində C deməyə bir O deyək ki, O deyəndə daha rahat olur. Uşaqlar, deyək ki, O nöqtəsi medianların kəsişmə nöqtəsidir. Məsələdir, deyir ki, O nöqtəsi medianların kəsişmə nöqtəsidir. Medianların kəsişmə nöqtəsidir və yaxud da ağırlıq, üçbucağın ağırlığı mərkəzidir. Eyni anlayışdır. Yenə deyirəm, məsələdə bəzən deməyəcək medianlar kəsişmə nöqtəsidir. Bəzən deyəcək ki, üçbucağın O nöqtəsi üçbucağın ağırlıq mərkəzidir. Ağırlıq mərkəzi desə, bilin ki, elə medianların kəsişmə nöqtəsidir. Çünki elə üçbucağın ağırlıq mərkəzi medianların kəsişmə nöqtəsidir. Eyni şeydir, yəni eyni anlayışdır. Hə, bizə başqa nə verib? Bizə verib ki, AO bərabərdir 2x çıx 6. OM isə bərabərdir 2x çıx 24 olarsa AM-i tapın. Yəni bizdən AM medianı istəyir. Demək, bunların üçü də mediandır. Üçü də bir nöqtə kəsişib. O nöqtəsi ağırlıq mərkəzidir və yaxud da medianın kəsişmə nöqtəsidir. Bizə buranı verib 2x çıx 6. Baxın, fikir verin. AO-nu verib 2x çıx 6. OM-i verib 2x çıx 24. Nə demişdik? Medianlar kəsişmə nöqtəsində 2 1 nisbətində bölünür. 2x çıx 6 bərabərdir 2k-ya. 2x çıx 24 isə bərabərdir k-ya. Uşaqlar, ümumilikdə AM neçə k-ya bərabərdir? Bura 2k-dır, burada k-dır. Ümumilikdə AM 3k-dır da. Onda bunları toplayaq. Bilirik ki, AM AO-la OM-in cəminə bərabər. Toplasan 2x çıx 6 üstə 2x çıx 24 bərabərdir neçə k? 2k üstə k. Çünki biri 2k-dır, biri də k-dır. 4x çıx 30 mənfi 6 mənfi 24 mənfi 30 bərabərdir 3k. Uşaqlar, buradan necə giriş eləyə bilərik? Bundan sonrasını neyləyə bilərik? Topladım, bərabərlədim. Başqa neyləyə bilərik? 4x bərabərdir 30 üstə 3k. Bir dəqiqə, biz birdən burada bir şey unutmuşuq uşaqlar. Mən də deyirəm, niyə görə alınmır? Burada biz bir şey unutmuşuq uşaqlar. Baxın, diqqətli olun. Bax, buranı 16 verib bizə. Kitab buranı 16 verib bizə. Buranı 16, 6 yox, 16. Uşaqlar, biz nə bilirik? Biz bilirik ki, AO, OM-dən 2 dəfə çoxdur da. Bura 2K-dır, bura K-dır. Ona görə AO-ya 2OM deyirik. AO-muz nədir? 2x çıxılsın 16. O da bərabərdir. OM vurulsun 2. Çünki O-na 2 dəfə artıqdır da, ona görə. 2x çıxılsın 16 bərabərdir 4x çıxılsın 48. Buradan da 2x bərabərdir 32 alırıq.
X da bərabərdir 16. X-i 16 tapdım mı? Tapdım. X 16-dırsa onda AM nəyə bərabərdir? AM bunların AO ilə OM-in cəmidir. Bunu bilirəm. Gətirib X-in yerinə 16-nı qoyuram. Görüm AO nəyə bərabərdir? AO 32 çıxılsın 16-ya bərabərdir. O da edir 16. OM də bərabərdir 32 çıxılsın 24-ə. O da bərabərdir 8. Yəni onda AM nəyə bərabər olacaq? AM bərabər olacaq 16 ilə 8-in cəminə 24-ə. AM medianımızı tapdıq 24 sm. Demək, nə dedik? Median çəkmə nöqtəsində, medianlar çəkmə nöqtəsi üçbucağın ağırlığı mərkəzdir. Medianlar çəkmə nöqtəsində təpədən başlayaraq 2, 1 nisbətində bölünür. Yəni, təpədən başlayaraq hər bir median təpədən çəkmə nöqtəsinə qədər 2K və yaxud da 2N və yaxud da 2M, o birisi hissəsi isə, yerdə qalan hissəsi isə K, N, M-dir. Birinə 2K deyirsinizsə, o birisi mediana 2K demir. K-dan istifadə edəmin. M-dən və yaxud da N-dən istifadə edin. Və medianın tapılması üçün düstur var. Əgər üçbucağın üç tərəfi də məlumdursa, onda üçbucağın medianı tapa bilərik. Üç tərəfi də məlumdursa, üçbucağın medianı tapılması üçün düstur nədir? A, B, C. Uşaqlar, əgər bizə MC medianı lazımdırsa, MC nə demək? Yəni, C tərəfə çəkilmiş median. MC medianı düsturdur bu. Çalışın, yazın düsturları ki, əzbər biləsiniz. MC medianı bərabərdir 2-də 1. Qarşısında, baxın, kökün qarşısında 2-də 1 var. 2-də 1-i unutmayaq. 2-də 1 kökü açırıq. Hansı tərəfə çəkilməyibsə, onların 2 vurulmuş kvadratı. 2A-nın kvadratı, üstə 2B-nin kvadratı, çıxılsın C-nin kvadratı. Bax, düstur budur. Və buradan başqa o biri medianları tapa bilərik. Eyni bu yolla. MC olması nə olsun? MA medianı. Baxın. MA medianı. MA medianı bəs nəyə bərabərdir? Həmən düsturdur. 2-də 1 qarşısında yenə. Hansı median? Bax, median hara çəkilib? A-ya çəkilib. B-lə C-yə çəkilməyib ki, onların 2 vurulsun. B-nin kvadratı üstə 2 vurulsun. C-nin kvadratı çıxılsın. Çəkilən tərəfin təkcə öz kvadratı. Başa düşdüyümü düşdüyümlərdir. Çalışın bunları yazın. Bax, MB, bəs MB medianı nəyə bərabərdir? Bu da MB medianı olsun. MB. MB medianı nəyə bərabərdir? Yenə 2-də 1. Kökün altında B-yə çəkilibsə, demək A-na C-yə çəkilməyib. 2A-nın kvadratı üstə 2C-nin kvadratı çıxılsın B-nin kvadratı. Üstürləri yazın, qeyd edin ki, əzbər qalsın. Medianın bağlı qədər başqa bir şey. Gəlin keçək təmbillərə. Videonu saxlayın, qeydlər aparın, uşaqlar çalışın. Təmbilən. Təmbilən də median kimi üçbucağın təpə nöqtəsindən qarşı tərəfə çəkilən düz xətt. Eynən median kimi adi bir düz xətt parçasıdır. Yəni, bir fərqi yoxdur. Təmbilən çox vaxt ellə işarə olunur. Baxın, bu el, C. Yəni, C-yə çəkilmiş, C tərəfə çəkilmiş təmbiləndir. Amma təmbilənin öz xassəsi var. Təmbilənin xassəsi nədir? Yazıram qarşıdan. Təmbölən. Nə edir? Təmbölən təpəsindən çıxdığı bucağı yarı bölür, uşaqlar. Median tərəfi yarı bölürdü. Təmbölən amma bucağı yarı bölür. Yarı bölür. Məsəl üçün, ABC üçbucağıdır. Bura 100-dürsə, bilin ki, buradan bir təmbölən çıxıbsa, onda, bax, bu bucaq 50 olacaq, bu bucaq da 50 dərəcə olacaq. Yəni, bucaq 2 yerə bölünəcək. Bura 50 dərəcə, burada 50 dərəcə. Deməli, təmbölən nə edir? Təmbölən
Üçbucağın hansı təpəsindən çıxıbsa, həmin bucağı yarı bölür. Hansı təpəsindən çıxıbsa. Amma median neyədir? Median hansı tərəfə çəkilibsə, o tərəfi yarı bölür. Yəni qarşı tərəfə çəkildiyi tərəfi yarı bölür. Demək, onda tən böləndə necə olur? Baxın uşaqlar. Bura alifadırsa, burada alif olacaq. Məsəl üçün, başqa tənbölən üçbucaqda necə ki 3 dənə median var, eləcə də 3 dənə tənbölən var. Mən sizə indi LC medianın, LC tənböləni çəkdim. Amma indi mən siz üçün B-yə çəkilmiş medianı çəkəcəm. Baxın, bu da B tərəfinə çəkilmiş median. Bu da olsun LB. Bax, onda bu bucaq yarı bölünür alfa, alfa. Və yaxud da bu tərəfinə çəkiləndə yenə həmən bucağı yarı bölür. Demək, 2 bərabər bucağa bölür tənbölən. Çıxdığı təpəsindən çıxdığı bucağı 2 bərabər bucağa bölür. Və tənbələnin belə bir xassəsi var. Bu qayda. Sonra tənbələn çıxdığı bucaq, təpəsindən çıxdığı bucağı yarı bölür. Bu başqa bir məsələ. A bucağı olur burada uşaq. A bucağı olur 2 alfaya bərabər olur. Yəni, məsəl üçün, bura 40-dırsa, bura 40-dırsa. A bucağı olur nə? 80. Çünki burada 40-dır. Ümumilikdə A bucağı olur 80. Tənbölən çəkildi. Tənbölən median kimi tərəfi yarı bölmür ha. Tənbölən çəkiləndə bura ayrı-ayrı tərəflərə bölünür. Məsəl üçün, bura 6 olanda bura 5 olur. Yəni, yarı bölünür. Bura çəkilib. Bura bir M santimetrdir. Burada bir N santimetrdir. Tənbələrin xassəsi nədir? Əgər bu el uzunluğu, el düz xətti tənbələndirsə, onda tənbələrin xassəsini biz bura yürüdə bilərik. Tənbələrin xassəsi nədir? Tənbələn, demək, çəkildiyi tərəfin, qarşıya çəkildiyi tərəf ayırdığı nisbətlər üçbucağın yan tərəflərindən eyni nisbətdədir. İndi daha dəqiq düsturu yazsam, daha dəqiq başa düşəcəksiniz. Uşaqlar, bax, A tərəfi üçbucağın bölünsün, tənbölənin A tərəfin yanında olan böldüyü hissə, yəni M tərəfi bərabərdir B tərəfi bölünsün N tərəfi. Bu tənbölən üçün qızıl qaydadır. Buradan da bu qayda çıxır. İki yan tərəfi böləndə, baxın, bərabərdir M bölünsün N. İkisi də doğrudur. İkisi də eyni şeydir. Tənbölən çəkilibsə, biz bu qaydanı yaza bilərik. Ancaq tənbölən üçün doğrudur bu. Tənbölən, əgər A-dan oturacağa çəkilən düz xətt tənböləndirsə, A bölünsün B bərabərdir M bölünsün N. Və yaxud da A bölünsün M bərabərdir N bölünsün B bölünsün N. İndi gəlin bunu məsələlərdə baxaq ki, məsələlərdə nə deyir? Məsələ üzərindən baxaq. Baxın, buranı 12 verib, buranı 8 verib. AD-yə deyir ki, AD tənböləndir. Və buranı B verib, buranı C verib. Fikir verək. Gəlin, fikir verək. Və bizə nə deyir? Deyir ki, bunları silək. AD tənbölən şərti olduğu kimi yazaq. AD tənböləndir. AB 12-dir. BC 8-dir. AC daha doğrusu 8-dir. AC 8-dir. Və BC isə 16-dır. Bizdən nəyi soruşur? BD-ni soruşur. BD bərabərdir sual. Gəlin tapaq. Demək, bura nədir? 16. Uşaqlar, düzdürmü? Mən onda, bura BC bütövlükdə 16-dırsa, mən onda BD-yə X, BD-yə. BD-yə X,
DC-yə isə 16-x deyə bilərəm. Çünki bu nədirsə, bu bütövlükdə 16 olduğuna görə bu da 16-x olmalıdır. Və bundan sonra bura adi tənbilən olduğuna görə tənbilənin xassisi bura işləyə bilərəm. Tənbilənin xassisi necə idi? Yan tərəf bölünsün tənbilən tərəfdə olan bölünən parça, yəni x bərabərdir 8 bölünsün 16-x. Adi tənasüblə həll edirik. 12 vurulsun 16-x bərabərdir 8x. Buradan ixtisar aparmaq ixtiyarımız var. Niyə görə? Çünki arada vurmadı. 4-ə ixtisar gedir. 2 burada qalır, 3 burada qalır. 3-ü 16-ya vuranda 48 çıxılsın 3x bərabərdir 2x. 5x bərabərdir 48. Buradan da x-i tapanda nə olur? Buradan da x-i tapanda nə olur? Düzmü elədik? Demək. 3-ü 16-ya vuranda. X da bərabərdir 48 bölünsün 5. 48 ilə 5-i böləndə nə eləyir? 9 tam 45, 3-də qalır 10-da 6. 9 tam 10-da 6. X-imiz nə oldu? Bura nə oldu? 9 tam 10-da 6. BD-ni istəyirdi bizdən, bizə BD-ni tapılıb 9 tam 10-da. DC-ni istəsəydik, DC 16 çıxılsın 9 tam 10-da 6 olacaqdı. O da eləyərdi. Neçə eləyərdi o da? 6 tam 10-da 4 eləyərdi. Bəli, 6 tam 10-da 4. Ümid edirəm, tənbilən barədə başa düşdünüz. Tənbilən barədə bir dənə də bir şey var, onu demək istəyirəm. Tənbilən, əgər üçbucağın iki yan tərəfi və tənbilənin böldüyü tərəfləri məlumdursa, oradan tənbiləni tapmaq üçün düstur var. Tənbiləni tapmaq üçün düstur var. Tənbilən, necə ki, medianı tapmaq üçün düstur var idi, üçbucağın tərəfləri məlum olanda. Tənbiləndə də elədir. Demək, uşaqlar, baxın, bu oldu nə? El, C tənbölənib. Niyə görə? Çünki oturacağı çəkilib, C tərəfinə çəkilib də. Bu tənbölən A, B, C tərəfi də, tənbölən C tərəfində M, N parçalarına ayırıbsa, onda tənbölən nəyə bərabərdir? Kök altında yan tərəflərin hasili çıxılsın, o hansı tərəfə çəkilibsə, onu böldüyü parçaların hasili. Yadınızda qalarmı? Qalar. Çalışın qayda dəftərinə yazın ki, yadınızdan çıxmasın. Bu da belə, tənbilən barəsində bu qədər. İndi keçək hündürlüyə. Bəs hündürlük nədir? Hündürlük ən qısa məsafə olub, təpədən qarşı tərəfə çəkilən ən qısa məsafədir. Əgər haradasa desələr ki, məsəl üçün təpəsindən qarşı tərəfə çəkilən məsafə, bilin ki, o elə hündürlük deməkdir. Çünki məsafə deyiləndə elə hündürlük nəzərdə tutulur. Hündürlük də tənbölən median kimi adi təpədən qarşı tərəfə çəkilmiş bir düz xəttdir. Amma hündürlüyün özünə məxsus xassiyəsi var. Necə ki, tənbölən bucağı yarı bölürdü, median tərəfi yarı bölürdü. Hündürlüyün də xassiyəsi başqa şeydir. Üçbucaqda necə ki, 3 dənə tənbölən var, 3 dənə median var, eləcə də 3 dənə hündürlük var. A, B, C. Hündürlük nədir? Hündürlük qarşı tərəfə çəkilir. Qarşı tərəfə çəkilir. Baxın, qarşı tərəfə çəkilən bir düz xətdir. Oturacağı da çəkilə bilər, yan tərəfə də çəkilə bilər, fərqi yoxdur. Hara çəkilibsə, çəkildiyi tərəflə yaratdığı bucaq 90 dərəcə olur. Bax, bura 90 dərəcə olur. Yəni, burada bir dənə A, D, B düzbucaqlı üçbucağı yaradır. Düzbucaqlı üçbucaq nə idi? Üçbucağın bucağından biri, bucağının bir bucağı 90 dərəcə isə bu düzbucaqlı üçbucaqdır. Eyni zamanda da bu tərəfə 90 dərəcə olur. Yəni, B, D, C də düzbucaqlı olur. Üçbucaq olur. Deməli, hündürlük nədir? Üçbucağın təpə nöqtəsindən qarşı tərəfə çəkilmiş perpendikulyar. Perpendikulyar nədir? 90 dərəcəni yaradan bir düz xət. Qarşı tərəfdən 90 dərəcəni yaradan bir düz xət.
Bu hündürlük. Hündürlük barəsində çox da elə bir şey yoxdur hündürlük barəsində. Bəzi şeyləri aydınlaşdırmalıyıq ki, hündürlük barəsində danışa bilək. Çünki çox da danışmaq olmur hündürlük barəsində. Bu belə. İndi keçək növbəti məsələlərə. Hündürlük nə idi? Deməli, qarşı tərəfdən 90 dərəcəli bucaq əmələ gətirir. Uşaqlar, hündürlük təkcə oturacağı çəkilmir. Hündürlük yan tərəfə də çəkilə bilər. Bax, C-dən başlayıram, C təpəsindən AB tərəfini çəkirəm. Bax, bu hündürlükdürsə, burada 90 dərəcəli bucaq əmələ gətirir. Onda bu üç bucaq olur, düz bucaqlı üç bucaq. Sonra bu hündürlükdürsə, yenə bu tərəfdən 90 dərəcəli bucaq əmələ gətirir. Bu tərəfi də 90 dərəcə olur, bu tərəfi də 90 dərəcə olur. Çünki açıq bucaqda o 180-dir. Burası 90-dırsa, o tərəfi də 90 olmalıdır. Başqa nə deyə bilərik üçbucaqlar barəsində? Hündürlük təxminən danışdıq. İndi keçək orta xəttə. Bəs orta xəttdə də üçbucağın orta xətti nədir? Bir dənə üçbucaq çəkirəm. A, B, C üçbucağı. Uşaqlar, AB üzərindən bir dənə nöqtə ayırıram, M nöqtəsi. Bu M nöqtəsinə AB-nin orta nöqtəsi deyirəm. AM-lə MB bərabərdir. Çünki bu orta nöqtəsi demişim. Yəni, bura nədirsə, burada odur. Eyni zamanda BC üzərindən də bir dənə N nöqtəsi ayırıram. BN-lə də NC bərabərdir. Çünki bu da N-də BC-nin orta nöqtəsidir. Bura Y-dirsə, burada Y-dir. Uşaqlar, bu M-lə N nöqtəsini birləşdirib düz xətti eləyəndə olur nə? Üçbucağın orta xətti. M-in orta xətti. Orta xətt nədir? Üçbucağın iki yan tərəfinin ortasını birləşdirib, üçüncü tərəfə paralel olan düz xəttə orta xətt deyirlər. Deməli, orta xətt nə idi? İki yan tərəfini birləşdirib, üçbucağın hər hansı iki tərəfinin ortasını birləşdirir, üçüncü tərəfi isə paralel olur. Üçbucağın orta xətti təkcə belədir, yox, belə deyil, başqa cürdə seçilə bilər. Baxın, bu da orta xətdir. Bura X-lı, burada A, burada A. Bu, amma bura paraleldir. Baxın, bu biri orta xəttdə ola bilər. Yenə belə də orta xəttdə ola bilər. Belə birləşdirək ki, düzgün olsun. Çünki ortası ilə birləşməlidir. İki yan tərəfin ortasını birləşdirməlidir. Bu da AB-yə paraleldir. İndi üçbucağın orta xətti bəs nəyə bərabərdir? Orta xəttin öz qanuna uyğunluqları var. Demək, üçbucağın orta xətti nə idi? Yazırıq. Üçbucağın orta xətti iki tərəfin ortasını birləşdirən. İki tərəfin ortasını birləşdirən. Ortasını. Yəni, bax, bura nədirsə, burada odur. Bura nədirsə, burada odur. Yəni, baxın, məsəl üçün, buranı 5 veribsə bizə, buranı 5 veribsə, bilin ki, AM də 5-dir. Buranı 7 veribsə, bilin ki, NC də 7-dir. Çünki bu orta xətdirsə, bu qanunu yeriməlidir. İki tərəfin ortasını birləşdirib, üçüncüyə paralel olan. Üçüncü tərəfə paralel olan tərəfə paralel. Baxın, bu paralellik işarəsidir. Olan düz xəttdə deyirlər orta xətt. Düz xətt parçasına orta xətt deyilir. Siz də qeyd edin. Uşaqlar, üçbucağın orta xətti hara paraleldirsə, onun yarısına bərabərdir. Baxın, bu M-in hara paraleldir? Əlbəttə ki, AC-yə. Paralel nə demək? Yəni, hara ilə kəsişmir. AB ilə kəsişir. Baxın, M nöqtəsində kəsişir. BC ilə kəsişir, N nöqtəsində kəsişir. Özü, N nöqtəsinin ortası. BC-nin ortasını kəsir. AB-nin də ortasını kəsir.
Amma AC ilə kəsişməyib. Demək, üçbucağın orta xətti hara paraleldirsə, onun yarısına bərabərdir. Belə də yaza bilərik, belə də yaza bilərik. Üçbucağın orta xətti K-dırsa, paralel olduğu tərəf 2K-dır. Və yaxud da X-dırsa, paralel olduğu tərəf 2X-dır. İndi başqa orta xəttlər üçün vuraq bunu üçbucaqda. Tək orta xətt belə olmur ki. Baxın, bu da orta xəttdir. Niyə görə? Çünki bunlar ortasını birləşdirib və üçüncüyə də paraleldir. M. Hara paraleldir? Bura paraleldir. Baxın, bu hara ilə kəsişmir? Bu AB ilə kəsişmir də burada. ABC, AB tərəfinə kəsişmir. Onda bura 2X-dırsa, bura X-dır. Yaxşımı? Üçbucağın orta xətti ilə bağlı bu qədər. Bir dənə də başqa bir nə var? Üçbucağın orta xəttində. Üçbucağın orta xətti. Üçbucaqda iki dənə üçbucaq ayırır. Görürsünüz, fikir verirsiniz. Bax, bir dənə balaca üçbucaq, bir dənə böyük üçbucaq. Baxın, bax, üçbucaq M, B, N və üçbucaq A, B, C. Böyük üçbucağın içində bir dənə üçbucaq ayırır. İndi bunların öz əlaqəsi var. Öz əlaqəsi nədir? O da ki, üçbucağın orta xəttinin ayırdığı o balaca üçbucağın perimetri, böyük üçbucağın perimetrinin yarısına bərabərdir. Amma sahəsindən soruşsuq, balaca üçbucağın sahəsi, yəni orta xəttin ayırdığı üçbucağın sahəsi, böyük üçbucağın sahəsinin 1/4-nə bərabərdir. Yəni, böyük üçbucağın sahəsi, məsəl üçün, 20-dirsə, balaca üçbucağın sahəsi 20 bölünsün 4, 5-ə bərabərdir. Yaxşımı? Amma perimetrini soruşduq. Böyük üçbucağın perimetri 40-dırsa, balaca üçbucağın perimetri 40-ın yarısı, yəni 20-dir. Orta xətt barəsində də bu qədər. Başqa nə deyək? Başqa qaldı bərabər yanlı üçbucaq, bərabər tərəfli üçbucaq və düzbucaqlı üçbucaq. Bərabər yanlı üçbucaq nədir? Bərabər yanlı üçbucaq odur ki, üçbucağın iki tərəfi bərabər olsun. Fərqi yoxdur, yan tərəfi bərabər olsun. İki tərəfi bərabər olsun. Baxın, A. Üçüncü tərəf yox. İki tərəfi sadəcə bərabər yanlı olsun. İki tərəfi bərabərdirsə, bilirik ki, iki bucaq da bərabər olmalıdır. Yəni, bura alfadırsa, bura alfa olmalıdır. Və yaxud da şəkil əgər belə çəkilmişiksə, əgər bunlar bərabərdirsə, A. Onda bura alfadırsa, bura alfa olmalıdır. Yəni, bərabər tərəflərin qarşısındakı bucaqlar da bərabərdir, belə deyək. Və yaxud da yan tərəflər bunlar bərabərdirsə, onda bura alfa olacaq. C-də oturacaq olacaq. Deməli, bərabər yanlı üçbucaqda bərabər tərəflər yan tərəflər, bərabər olmayan tərəf isə oturacaq adlanır. Bərabər yanlı üçbucaq nədir? İki bucağı və yaxud da iki tərəfi bərabər olan üçbucağa deyirlər bərabər yanlı üçbucaq. Əgər üçbucağın iki bucağı bərabərdirsə, avtomatik olaraq bilməlisiniz ki, onların qarşısında olan tərəflər də bərabərdir. Baxın, bura alfadırsa, bunun alfanın qarşısındakı tərəf bu A-dırsa, bu da A olmalıdır. Bu belə. İndi bərabər yanlı üçbucaq üçün belə bir qızıl qayda var. Bərabər yanlı üçbucağın təpə nöqtəsi bilirsiniz haradır?
oturacağın qarşısındakı bucaq. Bərabər tərəflər yan tərəflərdə, oturacağın qarşısındakı bucaq təpə nöqtəsidir. Bərabər yanlı üçbucağın yalnız və yalnız təpə nöqtəsindən. Baxın, yalnız və yalnız təpə nöqtəsindən. Yalnız və yalnız təpə nöqtəsindən çəkilmiş. Bir dəqiqə uşaqlar. Bir dənə bərabər yanlı üçbucaq çəkək. Bu olsun bizim bərabər yanlı üçbucağımız. Bərabər yanlı üçbucaq bu A'dır, bu da A'dır. Təpə nöqtəsi. Bax, iki bərabər tərəfin arasında qalan bucaq təpə nöqtəsi adlanır. Bərabər yanlı üçbucağın təpə nöqtəsi deyəndə o bərabər tərəflərin arasında qalan bucaqdan söhbət gedir. Əgər bura A olsaydı, onda təpə nöqtəsi bax bura olardı. Təpə nöqtəsindən qarşı tərəfə çəkilmiş median həm hündürlüydür, həm tənböləndir. Təpə nöqtəsindən qarşı tərəfə çəkilmiş hündürlük həm mediandır, həm tənböləndir. Təpə nöqtəsindən qarşı tərəfə çəkilmiş hündürlük həm mediandır, həm də tənböləndir. Yəni, bir dənə düz xətt çəkilibsə, ona bir dənə hündürlük deyiblərsə, o ikisidir həm də. Bir dənə tənbölən deyiblərsə, həm də yerdə qalan o bir ikisidir. Bu bizim nəyimizə lazımdır? Bu bizim məsələlərdə çox köməyimizə olacaq. Məsəl üçün, buradan bura bir düz xətt çəkilibsə, A, B, C və ABC-yə hündürlük deyirlərsə, siz BD-yə daha doğrusu BD-yə hündürlük deyiblərsə, siz avtomatik olaraq bilməlisiniz ki, BD həm də tənböləndir. Yəni, bu bucaqlar bərabərdir. Həm də BD mediandır. Yəni, bu tərəf də bərabərdir. Yəni, bunun üstündə 3 dənə şərt qoyuruq. İndi gəlin bunları məsələ üstündə baxaq ki, məsələ üstündə nə deməkdir? Məsələ üstündə baxmağa çalışaq. Baxın, uşaqlar, bizə belə bir məsələ verib ki, üçbucağın iki tərəfi bərabər yanlıdır və bərabər tərəfləri 5-dir. Və bu B bucağı da 120 dərəcədir. Bizdən soruşur ki, AC tərəfi, AC nəyə bərabərdir? Yəni, AC-nin uzunluğunu soruşur. Yəni, tapaq. Uşaqlar, B bucağı demir 120-dir və BD-də hündürlüdür. Uşaqlar, BD hündürlüdürsə, bu bərabər yanlısa, demək BD həm tənböləndir, həm də median. B bucağı 120-dirsə, bura 60-dır, bura da 60-dır. Baxın, burada iki düzbucaqlı üçbucaq yarandı. ADB və BD-si. Bu düzbucaqlı üçbucaqda bura 60-dırsa, bura avtomatik 30 olmalıdır. 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun nəyinə bərabərdir? Yarısına. Bura hipotenuzun 5-dirsə, bura olmalıdır 2,5. Bəs AD nəyə bərabər olmalıdır? AD ilə bərabər olmalıdır 60-ın qabağındakı da katetin köşdə 3 mislinə bərabərdir. Bunu 2 səfər demişəm. Katetin köşdə 3 mislinə bərabər. Burada 2,5 eynən burada. Niyə görə? Çünki medianda axı bura nədirsə orada olmalıdır. Həm medianda, həm də tənbölən. Onda AC nəyə bərabər olacaq? 2,5 köşdə 3, üstə 2,5 köşdə 3. O da deyir 5 köşdə 3. Ümumiyyətlə, ümumi olaraq belə bir qayda desəm, bərabər yanlı üçbucaqda bu bütün bərabər yanlı üçbucaqlar üçün doğrudur uşaqlar. Bərabər yanlı üçbucaqda o iki bərabər tərəfin arasında qalan bucaq, yəni təpə bucağı 120-dirsə, onda qarşıda duran tərəf bərabər tərəfin köşdə 3 mislinə bərabərdir. Yadda qalarmı? Məncə qalar. Məsəl üçün, bura 8-dirsə, bura da 8-dirsə, bura 8 köşdə 3-dür. Amma bərabər tərəflərin arasındakı bucaq 120 olmalıdır. Yaxşımı? Bu belə. İndi nə qaldı? Qaldı bərabər tərəfli üçbucaq. Bərabər tərəfli üçbucaq nədir? Üçbucağın 3 tərəfi də bərabər olmalıdır, 3 bucağı da bərabər olmalıdır. 3 tərəfi bərabərdirsə, 3 bucağı da bərabərdirsə, onda bucağın biri neçədir? Biz bilirik ki, 3 bucağın bucaqlarının cəmi 180-dir. Demək, bura 60-dır, bura 60-dır, bura 60-dır. Bərabər tərəfli üçbucaqda 3 bucaqlar, söhbət bərabər tərəfli üçbucaqdan gedir.
Bərabər tərəfli. Bərabər tərəfli odur ki, bunun bərabər olmayan tərəfi yoxdur. 3 tərəfin üçü də bərabərdir. A. Uşaqlar, bərabər tərəfli üçbucağın xarici bucağı, bir xarici bucağı 120-dir. Bütün xarici bucaqları bir-birinə bərabərdir. Bu biri xarici bucağı da 120-dir. Bu biri xarici bucağı da 120-dir. Sonra üçbucağın hər bir daxili bucağı 60-dır. Bir xarici bucağı 120-dir. Medianı, hündürlüyü, tənböləni bir-birinə bərabər olub, tərəfin köşdə 3 mislinin yarısına bərabərdir. Yaxşımı? Bax, bunları yazın. Bərabər tərəfli üçbucaqdır. Median da, hündürlüyü də, tənböləni də A kökdə 3 bölünsün 2 deməkdir. A nədir? Üçbucağın tərəfidir. Bərabər tərəfli üçbucaqda zaten üçbucağın bir tərəfi məlumdursa, o biri tərəflərdə odur. Yəni, bir tərəfi 5-dirsə, bütün tərəflərdə 5-dir. Yəni, başqa bərabər olmayan tərəf yoxdur. Hamısı 5-dir. Bərabər tərəfli üçbucağın daxilinə çəkilmiş çevrənin radiusu A kökdə 3 bölünsün 3-dür. Xarici çəkilmiş çevrənin radiusu. Bu, xarici çəkilmiş, xarici. Bu da daxilə. Daxilə çəkilmiş çevrənin radiusu isə A kökdə 3 böl 6-dır. Bu da daxilə. Daxilə çəkilmiş çevrənin radiusu. Sonra bərabər tərəfli üçbucaqdan söhbət ediriksə, sahədən də danışa bilərik. Perimetri bilirik ki, 3 aya bərabərdir. Çünki 3 tərəfi var, 3-ü də bərabərdir. Perimetri 3 aya bərabərdir. Sahəsi də sahəsini çalışaq ki, birinci sahə anlayışı verək üçbucaq üçün. Sonra sahə anlayışından sonra ki, bərabər tərəfli üçbucağın sahəsinə. Çünki ümumi olaraq deyirəm ki, bərabər tərəfli üçbucağın sahəsi tərəfin kvadratının köşdə 3 mislinin 4-ə nisbətinə bərabərdir. Bax, bu düsturları çalışın. Bu bərabər tərəfli üçbucaq üçün olan düsturlardır. Yazın ki, yadınızda qalsın. Perimetri 3 aya bərabərdir. Sahəsi A kvadrat köşdə 3 bölü 4-ə bərabərdir. Median, hündürlük, tənbölən hər üçü bir-birinə bərabər olub A köşdə 3 bölünsün 2-dir. Xarici çəkilmiş çevrənin radiusu A kökdə 3 bölünsün 3-dür. Daxilə çəkilmiş çevrənin radiusu A kökdə 3 bölünsün 6-dır. Bərabər tərəfli üçbucaq barəsində bu qədər. İndi keçirik nəyə? Düzbucaqlı üçbucağa. Bəs düzbucaqlı üçbucaq nədir? Düzbucaqlı üçbucaq nədir? Düzbucaqlı üçbucaq. Üçbucağın bir bucağı düz bucaqdırsa, düz bucaq nə deməkdir? 90 dərəcə. Və yaxud da iki tərəfi bir-birinə perpendikulyardırsa, buna deyirlər düzbucaqlı üçbucaq. Uşaqlar, perpendikulyar olan tərəflərə düzbucaqlı üçbucağa deyirlər katet. Perpendikulyar olmayan tərəfə mailə. Mail necədir? Yəni, əyri bir xəttə. Deyirlər hipotenuz. Baxın, burada AB ilə gördüyünüz kimi AB ilə AC perpendikulyardır. Niyə görə? Çünki 90 dərəcəni onlar əmələ gətirib. Ona görə bu da AB ilə AC katetdir. BC isə hipotenuzdur. Düzbucaqlı üçbucağın yerdə qalan iki bucağının cəmi bir bucağı 90-dır. Yerdə qalan iki bucağının cəmi 90 dərəcəyə bərabərdir. Niyə görə? Çünki üçünün cəmi 180 dərəcədir. Burada 1 90 olduğuna görə 90 çıxır. Yerdə qalan iki bucağın cəmi 90 dərəcəyə bərabər olur. Üçbucağın katetlərinin kvadratlarının cəmi hipotenuzun kvadratına bərabərdir. Düzbucaqlı üçbucağın katetlərinin kvadratlarının cəmi hipotenuzun kvadratına bərabərdir. Katet hansıdır? Deməli, perpendikulyar olan tərəflər, bir-birinə perpendikulyar olan tərəflər katetdir. 90 dərəcənin qarşısında olan tərəf isə hipotenuzdur. Bu belə. Başqa düzbucaqlı üçbucaq üçün nə var? Hipotenuza bəzən mail də deyirlər. Çünki o əyri durur axı. Baxın, düzbucaqlı üçbucaq təkcə bu cür çəkilmir də. Bəzən belə çəkilə bilər. Əsas orada perpendikulyar olan tərəfləri tapmaq lazımdır. Baxın, görürsünüz, burada perpendikulyar olan tərəflər başqalarıdır. Bayaqçı kimi deyil, mail başqasıdır. Bu mail isə bura hipotenuzdur.
Bu perpendiküler olan tərəf görsünüz düz bucaq buradır. A ilə B katetdir, C hipotenuzdur. Düzbucaqlı üçbucağın sahəsi katetlərin hasilinin yarısına bərabərdir. Sahəsi katetlərin hasilinin yarısına bərabərdir. Perimetr elə üçbucaqda olduğu kimi cəminə bərabərdir. Başqa nə deyə bilərik düzbucaqlı üçbucaq üçün? Pifaqor teoremini dedik. Buradan Pifaqor teoremindən katetləri tapmaq olar, hipotenuzu tapmaq olar, hansı naməlumdursa onu tapmaq olar. Sonra düzbucaqlı üçbucaqda başqa qanuna uyğunluqlar var. Düzbucaqlı üçbucaq üçün başqa asanlıqlar var. Asanlıq nədir? Əgər düzbucaqlı üçbucağın bir bucağı 45-dirsə, axı demişik düzbucaqlı üçbucağın yerdə qalan iki iti bucağının cəmi 90 dərəcədir. Bir bucağı 45-dirsə, avtomatik olaraq o biri bucağı da 45 olur. Buna deyirlər bərabər yanlı düzbucaqlı üçbucaq. İki bucağı 45-dirsə, avtomatik olaraq tərəfləri bərabər yanlı olur. Katetləri bərabər olur. Hipotenuz isə bərabər olur katetlərin köşdəki mislinə. Demək, bərabər yanlı düzbucaqda iki katet bərabər olur. Hipotenuz isə bərabər olur katetlərin köşdəki mislinə. Bu belə. Başqa onu deyə bilərik ki, düzbucaqlı üçbucaqda bir bucaq 30-dursa, o biri bucaq avtomatik olaraq 60 olur. Çünki demişik ki, düzbucaqlı üçbucaqda iti bucaqların cəmi 90 dərəcə olmalıdır. 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Bax, burada 30 dərəcəli bucağın qarşısındakı katet A-ya bərabərdirsə, hipotenuz 2A-ya bərabərdir. 60-ın qabağındakı katet isə məlum katetin köşdə 3 mislinə bərabərdir. Bu da 30 və 60 dərəcəli bucaq üçündür. Demək, 30-un qabağındakı hipotenuzun yarısına bərabərdir. Hipotenuz 2A-dırsa, bu da 2A olmalıdır. 60-ın qabağında isə məlum katetin köşdə 3 mislinə bərabərdir. Düzbucaqlı üçbucaqda düz bucaq təpəsindən endirilmiş median düz bucaq təpəsindən hipotenuza endirilmiş median MC medianı. Ancaq və ancaq düz bucaq təpəsindən endirilmiş median üçündür bu. Düz bucaq təpəsindən endirilmiş median hipotenuzun yarısına bərabərdir. Yəni, bura nədirsə, bax bu MC x-dırsa, hipotenuz 2x olur. Avtomatik olaraq. Çünki bu hipotenuzun yarısına bərabər. Yalnız və yalnız düz bucaq təpəsindən endirilmiş mediandan söhbət gedir. Sonra düzbucaqlı üçbucaqda düz bucaq təpəsindən endirilmiş hündürlük. Hündürlük nəyə bərabər? Düz bucaq təpəsindən endirilmiş hündürlük. Əgər AD düz bucaq təpəsindən hipotenuza endirilmiş hündürlükdürsə, onda düz bucaq təpəsindən həmən AD kvadratı bərabərdir. Bölündüyü hissələrin hasilinə. Kök altında hasilinə. Bölündüyü kvadratını yazmış olsa, kökün altına yazmağımız kifayət lazım deyil. BD burasının DC. Bu düz bucaq təpəsindən endirilmiş hündürlük üçündür. Burada proyeksiya da var. Burada AB'nin proyeksiyası BD'dir, AC'nin proyeksiyası CD'dir. Burada AB'ni də tapanda AB Evklit düsturları deyirlər buna. AB'nin kvadratı bərabərdir. AB'nin proyeksiyası vurulsun bütövlükdə hipotenuzun özü. AC'nin də kvadratı bərabərdir. AC'nin proyeksiyası, yəni DC vurulsun hipotenuzun özü. Proyeksiya nədir? Kölgə. Baxın, AC'nin kölgəsi hara düşüb? DC-yə düşüb. Və AD'nin də kvadratı bərabərdir. BD vurulsun DC-yə. Bu düsturlarda yazın ki, yadınızdan çıxmasın. Düzbucaqlı üçbucaqdan başqa nə var? Sahəni dedik. Düzbucaqlı üçbucaqda başqa heç nə yoxdur. Bizdə bir də qaldı sinuslar, kosinuslar teoremi. Sinuslar, kosinuslar teoremini də deyim. Ondan sonra demək, düzbucaqlı ümumiyyətlə üçbucaq üçün sinuslar və kosinuslar teoremidir. Bu
İstənilən ixtiyari üçbucaq üçün sinuslar teoremi mövcuddur. Əvvəlcə sinuslar teoremi yazaq, sonra kosinuslar teoremi geçək. Sinuslar teoremi. Sinuslar teoremi belədir. Demək, sinuslar teoremi necədir? Uşaqlar, hər üçbucaqda ixtiyari üçbucaq üçün doğru da bu. Düzbucaqlı üçbucaq üçün yox. Adi, sadə üçbucaq üçün. Bütün üçbucaqlar üçün doğrudur yəni bu. Üçbucaqda tərəf onun qarşısındakı bucağın sinusu bərabərdir. O biri tərəf onun qarşısındakı bucağın sinusuna, yenə üçüncü tərəf onun qarşısındakı bucağın sinusuna. Bunlarda bu nisbətdə, ümumilikdə bu nisbətlərin hamısı, yəni özlüyündə 2 r-ə bərabərdir. R nədir? Üçbucağın xarici çəkilmiş çevrənin radiusuna. Bu da, sonra bu da, bu da həmçinin. Yəni, bunların hər biri sonda 2 r-ə bərabərdir. R nədir? Üçbucağın xaricinə çəkilmişdir. Böyük yer həmişə yadınızda saxlayın. Üçbucağın xarici çəkilmiş çevrənin radiusudur. Demək, burada da əsas sinus alfanı bilmək lazımdır ki, sinus alfa gedib cədvələ baxıb bilərsiniz. Hansı bucaqlarda nə alır? 0, 30, 60, 90, 360-a qədər sinusun 180, 270 və 360. Bax, bu qiymətləri var sinusdan kosinusun cədvəldə. Onları çalışın əzbərləyin ki, qarşınıza çıxanda həll edə biləsiniz. Məsəl üçün, belə bir misal verək sinuslar teoreminə. Sinuslar teoreminə belə bir misal verək. Deyirəm ki, bura 45 dərəcədir. Bura 10 santimetrdir. Bura alfadır. Burada nədir? 6 köşdə 6. Baxın, uşaqlar, üçbucağın 2 tərəfi məlumdur və bir bucağı məlumdur. Və yaxud da 2 bucağı məlumdur, bir tərəfi məlumdur. O biri bucağı istəyir. Baxın. Yəni, sinuslar teoremi. Görən kimi qısaca sinuslar teoremi yadınıza düşdüm. Alfanın qarşısındakı tərəf nədir? 6 köşdə 6. Bölünsün sinus alfa bərabərdir. 45-in qarşısındakı tərəf nədir? 10. Bölünsün sinus 45 dərəcə. Sinus 45 dərəcənin cədvəldə öz dəyişməz qiyməti var. Siz əzbərəsiz biləcəksiniz ki, sinus 45 dərəcə bərabərdir köşdə 2 bölünsün 2-yə. Həmişə bu belədir. Ona görə sinus 45 dərəcənin yerinə qoyuram, köşdə 2 bölünsün 2. Çünki bu buna bərabərdir. Uşaqlar, buradan da adi qaydada çarpaz vurub tənasübdür. 6 köşdə 6 vurulsun köşdə 2 bölünsün 2 bərabərdir 10 sinus alfa. Buradan ixtisarları aparıram. 3 köşdə 12. 6. 3 kök altında 6-nı 12-yə vuranda 12 bərabərdir 10 sinus alfa. Kökdə 12-ni 2 kökdə 3 kimi yazmaq olar deyə 2-ni də buradan bu 3-ə oldu 6 kökdə 3. Sinus alfa nəyə bərabərdir buradan? 10 o tərəfə bölmə kimi keçir. 6 kökdə 3 bölünsün 10-a. O da bərabərdir 2 kökdə 3 bölünsün 5-ə. Zaten bizdən elə sinus alfanı istədik. Sinus alfanı da tapdıq. 2-yə böləndə 3, daha doğrusu 3 kökdə 3 bölünsün 5. Bu belə. İndi bizdə nə var? Bir də kosinuslar teoremi var. Kosinuslar teoremi də belədir. Teoremi. Üçbucağın 2 tərəfi və onların arasında qalan bucaq məlumdursa, üçüncü tərəfi tapmaq üçün düsturumuz belədir. C-nin kvadratı bərabərdir A-nın kvadratı, üstə B-nin kvadratı, çıxılsın 2AB kosinus alfa. Bu da kosinuslar teoremi. Alfa
Belə. Başqa nə deyə bilərik ki, üçbucaqlar barəsində? Başqa bir də üçbucağın sahə düsturları. Üçbucağın sahəsi onun içinin aldığı alandır. Üçbucağın sahəsi üçün çoxlu düsturlar var. Gəlin elə birinci başlayaq elə əsas ən sadə düsturdan. Ən sadə düstur odur ki, üçbucağın sahəsi tərəf, həmin tərəfə çəkilmiş hündürlük, həmin tərəfə bax, məsəl üçün, A budursa, bura çəkilmiş hündürlük, aşağı. Hasilinin yarısına bərabərdir. Bax, bu üçbucağın sahəsidir, istənilən üçbucağın sahəsi. Və yaxud da tərəf B, həmin tərəfə, yenə bax, B-dirsə, bura B-dirsə, həmin tərəfə çəkilmiş hündürlük HB. Onun yarısına bərabərdir. Seni tapa bilərik tərəf, burasının HC, həmin tərəfə çəkilmiş hündürlük onun yarısına. Bu üçbucağın hündürlüyünə tərəflə olan sahə düsturdur. Başqa üçbucaq üçün başqa sahə düsturu da var. Üçbucağın iki tərəfi və üçbucağın iki tərəfi və nə dedik? Aralarındakı bucaq məlumdursa, onda üçbucağın sahəsi bərabərdir. 2-də 1 A vurulsun B vurulsun sinüs alfa. Yəni o aradakı bucağın A ilə B-nin arasındakı bucağın sinusu. Bu da bir sahə düsturumuzdur. Bu tərəf hündürlük, bu da bir sahə düsturumuz və başqa sahə düsturumuz da var. Üçbucağın sahə düsturu çoxdur. Bunu da bu tərəfdə də yaza bilərik. Məsəl üçün A ilə C-nin arasındakı bucaq betadırsa, B də yaza bilərik. 2-də 1 AC sinus beta. Yenə deyirəm, sinusdan qorxmayın, sinusun öz qiymətləri var. Onları əzbərləmək lazımdır. 30-da nə alır, 0-da nə alır, 60-da nə alır, 45-də nə alır. Əzbərləyib yerinə qoymaq lazımdır. Və üçbucaq üçün başqa uşaqların sevdiyi bir dənə də sahə düsturu var. Üçbucağın üç tərəfi məlumdursa, onda üçbucağın sahə düsturu Heyron düsturu deyilən bir düsturu var. Heyron düsturundan tapılır. Bu da üçbucaq üçün sahə düsturudur. İndi baxır ki, bizim əlimizə nə verilib? Biz sahəni hardan tapmalıyıq? Yəni kitab bizə nə verib? İndi özümüz seçəcəyik ki, onu hansı düsturdan tapmalıyıq? Sahə bərabərdir. Sahə düsturu bərabərdir. Kök altında P burası P minus A, P minus B, P minus C. Bax, fikir verin, mən həmişə P-ni böyük hərflə yazırdım, amma burada kiçik hərflədir. Niyə görə? Çünki burada P perimetr deyil. Burada P yarım perimetrdir. Yəni, perimetrin yarısıdır. Deməli, üçbucağın sahəsi nəyə bərabərdir? Kök altına yarım perimetr vurulsun, yarım perimetr çıxılsın bir tərəf, vurulsun, yarım perimetr çıxılsın ikinci tərəf, vurulsun, yarım perimetr çıxılsın üçüncü tərəf. Bunlar da qeyd edilir. Sonra düzbucaqlı üçbucağın xaric çəkilmiş çevrə ilə sahəsi bərabərdir. A, B, C, üç tərəfin hasili bölünsün, 4 vurulsun xaric çəkilmiş çevrənin radiusu. Daxil çəkilmiş çevrənin radiusu üçün bərabərdir. 2-də 1 üçbucağın perimetri vurulsun R, daxil çəkilmiş çevrənin radiusu. Bu, başlayırsınız, böyük P-lə yazmışım. Bu, yarım perimetr deyil. Çünki perimetri zaten yarıya bölmüşüm. 2-də 1 yazmışım qarşısında. Bu, belə üçbucağın sahə düsturu. Düzbucaqlı üçbucaq üçün bilirik. Düzbucaqlı üçbucağın sahəsi katetlərin hasilinin yarısına bərabərdir. Bərabər tərəfli üçbucaq üçünsə A kvadrat kökdə 3 bölünsün 4-ə bərabərdir. Bu da bərabər tərəfli üçbucaq üçün sahə düsturudur. Başqa uşaqlar bu qədər üçbucaqlar barəsində ümid edirəm ki, başqa heç nə qalmadı. Ümid edirəm dərsimiz sizə qane elədi. Yenə də baxarsınız, qeydlər götürərsiniz. Qıdan qaranlıq yerlər qalıbsa, düzəltməyə çalışarıq.